Deməli saat hardasa neçədən olar? 3. Deməli saat 3 biz deməli 1876-cı ilə qədər Osmanlı İmperiyasının sultanları yaşadığı saraydayıq Topkapıda. Buna keçmişin Pentagonu da deyirdilər. Keçmişdə çünki dünyanın bütün hərbi məsələləri burada həll olunurdu. Əladır. İnşallah görməyənlər də görər. Amma ay ata, burdan sənə mesaj göndərirəm. Aynen, elə içəri səhər fason bir şeydir. Qeyradi bir şey deyil. Mən indi sizə göstərəcəm. Kişiyə mesaj göndərirəm. Bura Topkapıdır. Məndən arxada Ayasofyadır. Ayasofyadan arxada Sultan Əhməddir. Bax, bura arxadan Ayasofyanı görmüşüm. Bu iki minarə Ayasofyanın minarəsi. İstanbulun ən qeyri-adi xüsusiyyətlərindən biri odur ki, burada hər millətə rast gəlirsən. Dünyanın istənilən millətindən adam görə bilərsən. Bu gördüyünüz sarışın oğlan da İtaliyanın Roma şəhərindəndir. Detro Paramarito. İtaliano. Gördüyünüz kimi turistlər gəzirlər. Yaddaşımız az olmasına görə çəkiliş bu qədər. Kişiyə ürək sözüm var. Mən yaxşı olanda öyrəm. Sağ ol.